Azərbaycan Respublikası Milli Məclisindən növbədənkənar seçkilərlə əlaqədar Ədliyyə Nazirliyinin Penitensiyar Xidmətinin bəzi cəza çəkmə müəssisələrində, təcrizxanalarda seçkilərlə əlaqədar məntəqələr yaradılıb. Burada məhkumlar və həbs olunmuş şəxslər gələrək öz səs vermə hüquqlarından istifadə edirlər. Bakı İstintaq Təcrizxanasındakı bu seçki məntəqəsində öz səs vermə hüququmuzdan istifadə etdik. Proses barədə onu bildirim ki, əvvəlcədən hər bir namizədin həm platforması ilə, həm də nümayəndələrlə tanış olmuşuq və bu gün də konstitusiyamıza uyğun olaraq seçki hüququmuzdan istifadə edərək şəffaf şəkildə uyğun namizədə səs verdik. Keçirilən bu Milli Məclis seçkilərindən çox razıyam. Qapalı şəraitdə olmağımıza baxmayaraq, tam azad şəkildə səlahiyyət verilib ki, istədiyimiz namizədə də səs verək. Mən də bir təqsirləndirilən şəxs kimi azad demokratik şəkildə öz hüququmdan istifadə edərək istədiyim namizədə səs verirəm. Seçkilərin keçirilməsi üçün keçirilməsi ilə əlaqədar hər cür şərait yaradılmışdır. Kabinalar, bülleten kutuları və burada saxlanılan şəxslər öz hüquqlarından istifadə edərək şəffaf, azad surətdə səs verirlər. Mən də gəlmişəm öz səsimi layiq olan namizədlərimizə verəm. Artıq verdim. Və bu günləri sevindirici hal ondan ibarətdir ki, 30 il bundan öncə işğal altından azad olunmuş Dağlıq Qarabağımız ərazisində də artıq seçkilər keçirilir. Mən yeni seçilən bu yeni tərkibə, yeni seçilən deputata demək uğurlar arzulayıram. Azərbaycan Respublikası Milli Məclisinə növbədənkənar seçkilərlə bağlı Ədliyyə Nazirliyinin Penitensiyar Xidmətinin 4 saylı qadın cəza çəkmə müəssisəsində qadın məhkumlar üçün səs vermə hüquqlarından istifadə etmək üçün onlar üçün lazımi şərait yaradılıb. Burada qadın məhkumlar gələrək öz səs vermə hüquqlarından istifadə edirlər. Ombudsman onun aparatının və regional mərkəzin əməkdaşları müstəqil şəkildə öz təşəbbüsləri ilə Azərbaycanda keçirilən növbədən kənar parlament seçkilərini müşahidə edirlər. Həm Bakı şəhərində, həm regionlarda, həmçinin işğaldan azad olunmuş ərazilərdə, hərbi hissələrdə, cəza çəkmə müəssisələrində monitoring və müşahidə keçirilir. Burada ikinci səs vermə iştirak eləməyimdir və sərbəst şəkildə inandığımız namizədə səsimi də verdim. 18 yaşı tamam olan məhkumlarımız var ki, tərbiyə müəssisəsinin əznində 3 nəfər məhkum var ki, onlar da gəlib burada səs verəcəklər.